Heydər Əliyevlə 31-ci qurultayda görüşdük. Çox səmimi, zəhmətkeşi, çox istəyən adamıdır. Dedim ki, mən bir uzaq yerdən gəlmişəm, istəyirəm, sənlə bir yadigar üçün şəkil çəkdirəm. Dedi, çox gözəl olar. Cəmaatın içindən ayrıldı mənlə şəkil çəkmə, cəmaatam töküldü yanıma. Dedi, mən zəhmətkeş adamın həmişə qədrini bilən adamam. İndi Allah ona rəhmət eləsin. Onun hər işi adama ürək dirək vermədir. Əslən Laçından olan 88 yaşlı Şərqiyə nənə doğma yurdunun işğalından sonra ailəsi ilə birgə Bərdənin Zümrxan kəndində məskunlaşıb. Bütün ömrünü əməyə həsr edən müsahibimiz Ulu Öndərlə bağlı xatirələrini bölüşüb. Dedi, nə iş dəyişdirirsən? Dedim, mən 10-cu sinifi qutardım. Ondan sonra anamla bir yerdə maldarıqda işlədim. Sağın sağdım. Hər il planım gündən günə artdı. Əllə süt çağmaq, əllə işləmək çox çətindir. 12 inəkdir, hər inəkdən 4700 litr süt çağıb sosial səmək qəhrəmanı adı almışam. Dünyada rekorddur. Fermanın ətər saxlayırdısa, Nazir gəldi qapının ağzına, istədi əğın çıxardı. Dedim, qoyma, əğın çıxarsın. Pol derdin, elə bilginən ki, işim işildir malın altında. O bilirdi ki, zəhmətkeş kimdir. O zəhmətə görə, Allah rəhmət eləsin, o mağa prezident təqaüdü verdi. 7-ci, 8-ci çağırış, Ali Sovetin deputatı olmuşam. Sonra Qarabağ veteran olmuşam, 3 oğul itirmişəm torpaq uğrunda, sosial səmək qəhrəmanı Leyl ordeni ilə bir yerdə, Gürgadı, Gürcüydü da. O mənim yaxama taxdı onu. Heydər Əliyevin 100 illik medalını verdilər bana. Mənim ən əziz ordenim Heydər Əliyevin 100 illiyinə görə verilən ordendir.